Salam, kanalıma hoş gəlmisiniz. Bugün sizlərlə Ramazan pidesi hazırlayacağıq. Keçək pidemizin hazırlanmasına. Bunun üçün bizə 500 qram un, 1 çay qaşığı şəkər tozu, 2 çay qaşığı duz, 1 xörək qaşığı yaş maya lazımdır və apardığı qədər su. Yumşaq, biraz da ələ yapışan xəmir yoğururuq. Bu kimi videoların devamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı, zili atmağı, videoları sona qədər izləməyi unutmayın. Dəstək olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız. Xəmirimizi biraz da dəzgahımızın üzərində yoğururuq. Və qabımızı əlavə edib, üzərini çay dəsmalı ilə örtürük. Və bir saata yaxın mayalanmağa qoyuruq. Xəmirimiz artıq mayalanıb. İndi isə havasını alırıq. Dəzgahımızı unlayıb xəmirimizi dəzgahın üzərinə alırıq və kündələyirik. Pişirəcəyimiz qaba suxarı üydülmüş əlavə edirik. Qətiyyən altına yağ, un sərpmirik. Üydülmüş suxaridən istifadə edirik. Və yenə yarım saat kimi dinlənməyə qoyuruq. Üzəri üçün bir ədəd yumurtanın sarısı və bir çay qaşığı qatıqdan istifadə etdim. Xəmirimiz kündəyə gəlib. Yumurta və qatıq qarışımını xəmirin üzərinə çəkirik. İndi isə forma veririk. Qeyd edim ki, ilk dəfədir hazırlayırdım. Həqiqətən çox gözəl oldu. Əvvəlcə kənarlarını barmaqlarımızın ucu ilə basırıq, forma veririk. Sonra belə düz şəkildə xəttlər çəkirik. İndi isə 4 bıçaq forma veririk. Çox asan, çox rahatdır həqiqətən də. Daha öncə etməmisinizsə, etməyinizi tövsiyə edirəm. Əgər toppuş olmağını istəyirsinizsə, belə də qalsın. Mən biraz incə olsun deyə kənarlarından çəkirəm ki, biraz incəlsin. Əvvəlcədən qızdırdığım 220 dərəcəli sobada üzəri qızarana kimi bişirəcəm. Yumurta sarımızdan artıq qalmışdı. Onu da üzərinə yenidən əlavə edirik. Suxarı qurumuşu çox gözəl biraz quruluq verir. Sanki sobada deyil də daş sobada bişib belə bir görüntü yaradır. İndi isə üzərinə çörəyotu və susam əlavə edirik. Mənim susamım olmadığı üçün sadəcə çörəyotundan istifadə etdim. Əvvəlcədən qızdırılmış sobada bişiririk üzəri qızarana kimi. Budur, pidemiz hazırdır. İndi isə test edirik. Soba listinə yapışıb, amma qaşıq vasitəsilə və yaxud bıçaq vasitəsilə çıxartsanız çox rahat çıxır.
İsti-isti sizlerle paylaştım. Çok yumuşaqdır. İzlediğiniz için sağ olun. Gelen videolarda görüşmek üzere. Helalik.